videonu çəkməyim ölkəmizdə və bizim rayonumuzda baş vermiş özbaşınalıqla əlaqəlidir. Bu, mən özüm ağır verən xəstəsiyəm. Hal-hazırda MDR xəstəsiyəm. 2016-cı ildə bu xəstəliyimin daşkar olunub. Bizim rayonda 6 rayon apan regional nebalnitsa var. Dövlət tərəfindən seçilmiş. Oranın baş həkimi Xanış Abbasov. Əgər baş həkim demək olar sonra. Onun tərəfindən müalicə olunmuşam. Düzgün müalicələr aparmadığından və mənimlə şəxsi qəsdi qərəzlik apardığından xırda problemlərdən dərman olmamazlığından mən ondan dərman tələb eləyirdim. O yüksək səslə danışırdı və polisə zəng vururdu. Dövlətin bunu verir. Olanın budur. Amma həmin dərmanlar bizə salyanda aptekdə satılırdı. Yəni, dövlətin vərəm dispanserlərinə verdiyi dərmanlar olmurdu və bizdə burada apteklərdə satılırdı, salyanda. Apteklərdə yox, bir neçə aptekdə yanı satılırdı. Və bunu institutu da satılır, qara yerdə. Bunu çox xəstələr bilir. Bu, korrupsiya faktorunun palata pulundandır, nə bilim, 100 manat verəsən, 50 manat verəsən. Və bu Xanış Abbasov əgər baş həkim demək olarsa, çox bir, üzr istəyirəm ifadəmələri, şərəfsiz, bir əqidəsini itirmiş bir şəxs kimi dəfələrlə mənə yalan məlumatlarla polisi mənim üstümə gətirmək. 30 sutka mənə inzibati həbs verdilər. Murad Ağa Qasımov, Sərlən rayon məhkəməsinin hakimi. Və bunlarla bağlı mənim tələbim budur ki, düzgün müalicə aparılmır. Və onunla bağlı mən Prezident İqamətgahının qarşısına getdim. Düzdür, Prezident İqamətgahının qarşısına getmək yer deyil, tələb yer deyil. Mən əsəbimdən bir anlıq Bakı şəhərində idim. O bir anlıq Prezident İqamətgahının qarşısına getmək mənim yəni fikrimə gəldi. Getdim, mənim adımı dəli qoydular. Səllər rəmin polis şöbəsində mənə apardılar dəlixanaya, Şorsulu dəlixanasına. Orada da bir əqidəsini itirmiş baş həkim var, Yaşar. Hörmətli Kanal 1 internet televiziyasının izləyiciləri və Azərbaycan xalqı. Bizim kanal artıq 2 aydır ki, maliyyəsiz şəkildə efirini davam etdirir. Bugünə kimi demək olar ki, siyasi səhnədən uzaq olaraq, yalnız Azərbaycan vətəndaşlarının problemini çəkərək ictimailəşdirmişik və bir neçə şəxsin də probleminin həllində müsbət rəyləyiş əldə etmişik. İndiyə kimi siyasətçilərin hər hansı bir dövlət orqanının bizlərə göndərdiyi təklifə hə deməmişik və yalnız uca Azərbaycan xalqının yanında olmuşuq və bugündən sonra da sizlərin yanında olacaq. Lakin haqqı pozulmuş Azərbaycan insanının yanına gedib onun problemini işıqlandıra bilmirik. Buna səbəb isə kanalın maliyyəsinin olmamasıdır ki, bu da artıq bizi çıxılmaz vəziyyətə salıb və hər gündə salmaqda davam edir. Sizlərdən xahiş edirik ki, iyanə olaraq bizim kanala yardım edin. Haqqı pozulmuş, hüquqları əlindən alınmış insanların yanında ola bilək. Çox təəssüf ki, ölkədə demək olar ki, dövlət kanallarının hamısı xalqın yanında deyil. İnternet televiziyaların proqramlarının 80% siyasi fəaliyyətlə məşğuldur və belə olan halda demək olar ki, yalnız xalqın içində olan, xalqla birbaşa təmasda olan kanal bir internet televiziyasının yaşamasına yardım edin. Yardımın böyük-kiçiyi olmur. Əziz xalqımız, bizimlə olduğunuza görə hər birinizə təşəkkürümüzü bildiririk. Məli qeyri qanununa qan qusan ağır verən xəstəsini 6 gün orada saxladılar. Və 6 gündən sonra Məştəqar qəsəbəsində yerləşən bir sahəli psixiatri ruhu dispanserini apardılar. Orada qəbul eləmədi məni. Dedi, bunu kim icazə verib sizə gətirmişsiniz? Dedilər, polis. Dedi, polis çox səhv edib. Bunu bu ağır verən xəstəsiz, açıq qan qusur. Bunu niyə görə? Deyə bilmirlər axı ki, öz başınalıqların bunlar. Və oradan təkrar buranın baş həkimi var idi. Bunlar da öz başınalığa var. Cənab Prezident, mən birbaşa sizə səslənirəm buradan. Bu, bizim ölkədə toxunulmaz şəxs var. Bu, bizim burada təzə bir gəlib Allah verdi, doktor dedilər, baş həkimdir, Yaşardan sonra. Bu, Allah verdi, doktorun nazirlikdə adamı var, nazirlikdən zəng gələcək, səni götürəcəklər. Nazirlikdən zəng gəldi, məni götürmədilər. Elə deyirlər bunlar, nazirlikdən zəng gəldi. Və məni geri gətirdilər. Bir gün də saxladılar, evdəkilər gəldi dalımıza, yəni məni çıxartdılar. Və bu yaxınlarda mən Mərdəkanda yerləşən 9 saylı xüsusiləşdirilmiş vərəm dispanserində, yəni İradə xanımın tapşırığı ilə mən oraya getdim. Burada İradə xanıma təşəkkürümü bildirirəm.
Allah onun canını sağ olasın. Görməmişəm, amma yaxşı bir insana oxşayır. Yəni, yatmamamın səbəbi budur ki, yəni, atdığım 3-4 cür dərman MDR xəstəsiyəm, onun tərəfindən verilir. MDR yəni, xəstəsi olduğu müddətdə dərmanlardan heç bir narazılığım yoxdur. Alıram dərmanlarımı. Xırda bir şeylər var, qarandıq vitaminidir, qızdırmam olanda sistemlərdir. Onlar, indi onlar da ki, çətin bir şey deyil. Və orada yatmadım mən. Çıxdım, gəldim evimə. Niyə yatmadım? Düzgün qanı eləmir o insanların elədiyi malicə. Eləyirlər. Yəni, çıxırsan 20 gündən, bir aydan sonra evdə yenə o vəziyyətə düşürsən. Və bu bizim rayonda məni bu vəziyyətə düşməmin səbəbi 2014 və 15-ci ildə iki dəfə ağır vəziyyətdə məni döydülər. Səlyan rayon polis şöbəsində. Düzdür o insanlardan bir ikisini mən görsəm tanıyaram. Və bu polis şöbəmizdə bizim belə bir şey var. Bu, indi təzə bir rəisimiz gəlib. Mənə icra hakimiyyətində, mən yəni kömək üçün gelmişim icra hakimiyyətində. Sağ olsun, bugünkü gündə icra başçımız sevindi müəllim. Onun mavini Rəşad müəllim, mavinlərindən bir Rəşad müəllim. Köməklik edirlər mənə, çox sağ olsunlar. Başçımızdan çox razıyam. Gücləri çatdığı qədər mənə köməklik edirlər. Orada məni gördü o polis rəisi Cəbrail müəllimdi, səhv eləmirəmsə. O mənə dedi, nə olub, bu nə hakiyyü salırsan, mən də başçının qəbuluna düşmək istəyirdim. Aşağıda biraz polislə mənaqişə yarandı. Dedim, ağır vərəm xəstəsiyəm, qan qusuram. Baxdı mənə, nə vaxtdan bu vaxtda atın bunu qırağa. Mən o qan qusan xəstəsini atdırdı icra başçısının, icra hakimiyyətindən qırağa. Bu, dedim, maraqlandım kimi, dedilər ki, dəzə rəisli gəlib. Bəs, buna toxunulmaz, qəti qadağan, mümkün deyil də buna toxunulmaz. Kimdir, kimdir? Bizim rayonda bu təzə rəis gələn polis şöbəsi kimi deyil. Bu, yəqin ki, bunu görməmək olmaz. Bu, devlət orqanlarında bunu bilməyə, yəqin ki, bilmirlər, mənə ilə gəlir. Amma bilən var. Bu, ticarət mərkəzi kimi idarə edir polis şöbəsini. Bu, bizim Səlyəndə avtovağzal var. Orada avtovağzal demək olmaz ora. Bu, ticarət mərkəzidir. Orada bir dənə simiska satan bir dənə qalıb ki, onunla say simiska satandan da haqqı alsın ki, rəisin haqqı çatmalıdır. Rəisin haqqı çatmalıdır. Bu, yəni, heç kim qeyri, ürəyi istədiyi kimi idarə edir polis şöbəsini. Buna mümkün deyil. Serjanta sual verirəm ki, var da bizim Səlyəndə də polis serjantları, nə bilim, kapitanı, leytinantı tanıdığımı soruşuram. Deyir, buna bu böyük adamdır, buna heç kim toxuna bilməz. Toxunulmaz deyil də. Bu, deyirəm, niyə? Deyir, Əli Əhsənovun qaynıdır. Baxıram, dərdimə hara deyim. Bugünkü gündə mən vərəm xəstəsi icra hakimiyyətinə gedirəm kömək istəməqə. Oradan polis simənə çıxırlar. Oradan məni kömək istəyirəm. Mən bu ölkənin vətəndaşıyam. Mən bu ölkə üçün xidmət eləmişəm. Heç bir ruhu dispanserdə olmamışam. Heç bir ruhu dərmanlar tələb eləm, psixiatrik pozğunluğum yox. Mənə yazan var şəxsiyyət pozğunluğu. Bunu da yazan Yaşar doktordur. Buradan güyam diagnoz qoyur. Mənə şəxsiyyət pozğunluğu. Və buradan Yaşar doktor sizə səslənirəm. Yəqin ki, sən də baxmasın, ətrafından bir tanıyan, səni tanıyan baxar. Mənim şəxsiyyət pozğunluğum yoxdur. Və ola bilsin, ola bilər. Hal-hazırda yoxdur. Amma olsa da bu xəstəlik ola bilər məndə. Amma sən özün şəxsiyyəti itirmisən. Sən şəxsiyyəti itirmirsən ki, saf bir adama, ağır vələm xəstəsinə sən yazırsan ora ki, şey, bu şəxsiyyət pozğunluğu və deyirəm qan qusuram, məni 6 gün sən orada saxlamısan, zır dəlini qoymusan qapıda orada düşürmü. İndi düzdür ora kameralar yerləşdiriblər, dəliyə nə iğnə vururlar, nə dərman verirlər, orada ağır xəstələr var, yazıqlar. Onlara uyuşturucu dərman da nədir? Verirlər. Orada müayinə olunmur müalicə. Xəstələrin yeməyəki bir orada bir 011 var yeməkxanaya baxan. Adı da yadımdan kök adamdır. 011 səhər-səhər işə gedəndə yeməkxana tərəfə ceyran kimi gedir. Gələndə tısbağa kimi gəlir. Nə var? Yükün yığır gəlir. Səhər-səhər bu xəstələrə 50-51-49 xəstə olur orada. Mən İki xeylaqlarından danışıram, qadın xeylaqlarından məlumatım yoxdur neçə xəstədir, onları kənardan görürdüm. Bunlar o xəstənin yeməyini yeyirlər, nə bilim,
biri damma açıb irəlidə, biri qoyun saxlatdırır xəstəyə. Ruhu xəstəyə qoyun verir. 30, 40, 50 arası qoyunu var xəstənin orada, xəstə baxar. Bu kimindir? Yaşar doktorun. Məhsən ediblər ferma, balıq biri saxlı, biri qoyun, biri pendiri satır, biri yağı satır. Və bunlardır. Bundan sizə artıq dərəcədə xahiş edirəm. Artıq dərəcədə xahiş edirəm sizlərdən. Buna bir əncam, buna bir komissiya, bir yoxlama mı? Nə mi? Bu vətəndaşların bir səsini eşidin. Cənab nazir deyim, cənab prezidentim, cənab hörmətli Mehriban xanım. Bu baş həkimimiz var bizim Hüseyin ağa doktor. 2000 manatı öborşki işə düzəldir. 2000 manatın varsa işə düzəlirsən öborşki. Ayda 130, 128, 132 manat maaş alırsan. Düzdür, onu Hüseyin ağa birbaşa alınmır, əl bağlı. İndi mən bunu danışacağım, faktlardan danışacaqlar. Hansı faktlarla danışacaq? Mənim hal-hazırda faktım yoxdur. Düzdür, faktım yoxdur. Bəs bunu yoxlayan, bilən, korrupsiya qarşı mübarizə şöbəsi açılıb baş prokurorun yanında. Faktlarla. Bizim heyvan bazarı var sələndə, qoyun bazarı. Noxudlu yolu deyilən bir yerə gedən yolda. Orada qaylar dayanır, bazarın çıxan vaxtı. Əməlli başlı. Maşın dayanır, 3 manatdır, 5 manatdır, pul uzaqdan görsənir. Oradan hər maşından pul alırlar, saxlayır, pəncərədən verir, gedir. Bəs bunları görən yoxdur. Bunları görən yoxdur. Kim? Bəs bu öz başınalığı kim araşdıracaq, kim baxacaq? Faklardan danışılır. İnternetə çəkilib qoyulanda həmin adam, həmin rəhbər işdən çıxardılır, həmin rəismi, həmin mavimi, həmin başçımı. Mən bu gün şücündə vərəm xəstəsiyəm. Normal nebalinəsədə deyilər, yemək var. Gedirəm, deyirəm, yemək yoxdur, utanıram deməkə. Deyəcəklər, yemək tələb edir. Yeməyimi alıram. Düzgün malıcı eləmirlər, vaxtında diagnoz qoymurlar, araşdırmırlar. Hələ içəri girirsən, instituta girirsən, rüçqanı əlində götür, səni qeyd eləməmiş, 2 manatı ver. Həkimin yanına gəlsən, 2 kəlmə deyirsən, 3-cü kəlmində görür, pul çıxmır. Bir belədir, nə bilim, ora get, bura get. Bəs bu Səhiyyə Naziri, Liya Bayramova, mətbuat xidmətinin rəhbəri, sizə mən videomu da görmüşdüm, demişdir, yalandır. Bəs siz hara baxırsınız? Bəs durun da bu yüz bu dərmanların, davaların pulun. Dövlət ayırır, prezident ayırır, sizlər yiyirsiniz. Sizin kimi, mənim sözüm bilirlər kimlərə aiddir. Şərəfin əqidəsini itirmiş məmurlar, həkimlər, dövlət işçisi, dəxli yoxdur, vətəndaş olsun, yiyirsiniz. Biri produktu yiyir, biri dərmanı yiyir. Bəs sürün, qorxun, əqidüz, qeyrətüz, namusuz olsun, vicdanınız olsun. Çəlyanda yazılır, yumurta verilir xəstəyə, iynə vaxtı, nə bilim, nə vaxtı, yumurta da verilmir. Ayda verilməli 8 dənə yumurta verilir, ayda nə 3 dənə yumurta, 5 dənə yumurta yiyilir. Deyəndə başa kim nə edir? Mənli deyil, sapxozluqdur. Sapxoza desən, mənli deyil, Hüseyin ağa doktorluqdur. Hüseyin ağa doktorluqdur, devlət bunu verir. Bəs sürün də bu olmadı ki, belə bir Allah sözə qənim olsun. Allah sözə qənim olacaq da, bu dünyada da olmasa, o dünyada olacaq. Bugünkü gündə sizlər ki, bu vərəm xəstələrini, polisi qoydum bir qırağa, vərəm xəstələrini, dərmanların ki, pulunu yiyirsiniz, yeməyin ki, yiyirsiniz, Allah sözü, siz əqidə, qeyrət, vicdan, namus bilmirsiniz. Siz əgər bir söz namus, vicdan, qeyrət, vərəm xəstəsi bilsən, biri rakdı, biri vərəmdir. Siz vərəmin dərmanı, sizin şərəfiniz, namusunuz olsa yemərsiniz vərəmin dərmanı. Rüşvətdən danışırsınız. Rüşvət baş alıb bizim səlyanda gedir. Səhər-səhər gəlirsən şöbənin qabağı 20 nəfər, 15 nəfər. Niyə rəisi gözləyirlər? Axşam bir-birinə bir şillə vurub görək nə olub. 500 manat da qiyməti bizdə bir şillənin. Təzə rəis 2000 eləyib. Onu gözləyir ki, görək 1500 düşəcək. 1000 düşəcəksə 1000-i verək qutaraq. Olmaz belə, xəcalət çəkin. İndi nə olacaq bu videoya baxandan sonra? Polis məni gətirib evdən götürəcək, bir həkimdən kağız, ruhu xəstədir və dispanserdə olub, məştəqada olub. Vüsyo, məni apardılar, yenə dəlxanaya, məştəqaya. Araşdıran da olmayacaq, insan hüquqları da olmayacaq. Nə ambusman, nə devlət tərəfindən. Bu bir pərdədir mi deyəm, gözdən asılıb, ya nə bilim. Həqiqətən belə olsun deyə istəyirlər dövlət başçıları da, dövlət yuxarı üzr istəyirəm ifadəmə görə dövlət başçısı yox. Bu bizim məmurlar olmaz belə.